Biz belə gərginlikləri narahatlıqla izləyirik. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Ned Price Azərbaycan və İran arasında gərginliyə münasibət bildirərkən deyib. Price deyib ki, İran regionda zərərli aktordur. İstat, Azərbaycan və İran arasında vəziyyətə gəlincə isə əlbəttə ki, İran regionda zərərli aktor olub. Bu ölkə zərərli işlərlə həm yaxın, həm də uzaq qonşularını təhdid edən fəaliyyətlərlə məşğul olur. Ona görə də biz belə gərginlikləri narahatlıqla izləyirik. Bizim yanaşmamız daha əvvəl fərqli kontekstdə də bildirdiyim kimi, Cənubi Qafqazda Azərbaycanla, Ermənistanla əlaqələrimizə sərmayə qoymaqdan ibarət olub ki, daha sabit münaqişəyə və gərginliyə daha az meylli Cənubi Qafqaz regionuna nail olaq. Statın sonu.